gece Konya Havalimanı'na yere inmişim ve havalimanından derhal buraya gelmişim, sizinle görüşe gelmişim. Bu bir enenedir. Her defa müteber beynalxalq yarışlar ərəfəsində idmançılarla görüşüb, onlarla söhbətləşirəm. Bu dəfə də istisna deyil. Bu dəfə 5-ci İslam Əmrəli oyunlarında siz Azərbaycanı təmsil edəcəksiniz. Əminəm ki, ləyaqətlə təmsil edəcəksiniz. Çünki bizim idmançılar artıq bütün beynəlxalq yarışlarda öz gücünü təsdiqləmişdir. Azərbaycan güclü idman ölkəsi kimi bugün dünyada tanınır və bizim qələbələrimiz həm Olimpiya, Dünya, Avropa çempionatlarında artıq adi hala çevrilib və Azərbaycan azarkeşləri də buna bir növ öyrəşiblər. Bu dəfə də əminəm ki, idmançılarımız gözəl nəticə göstərəcəklər və artıq birinci qızıl medalımız var. Komandanı bu münasibətlə təbrik etmək istəyirəm. Oyunların rəsmi açılış mərasimi bugündür, amma artıq oyunlar davam edir. Və əminəm ki, bu gözəl nəticə digər idmançılar üçün də gözəl bir stimul olacaq. Bu dəfə bu oyunlar Bakıdan sonra Konya'da keçirilir, qardaş ölkədə keçirilir. Və əminəm ki, siz özünüzü burada evindəki kimi hiss edirsiniz. Və əlbəttə ki, Türkiyədə bu oyunların keçirilməsi bizim üçün əlavə imkanlar yaradır. Əlbəttə ki, biz çox şadır ki, bu oyunlar qardaş Türkiyədə keçirilir. Və əminəm ki, bu oyunlar həm idman bayramı, həm İslam həmrəli bayramı kimi yadda qalacaq. 5 il bundan əvvəl Bakıda keçirilmiş İslam həmrəlik oyunlarında bizim komandamız çox gözəl nəticə göstərmişdir. Komanda hesabında birinci olmuşdur. Və eyni zamanda Bakıdakı oyunlar İslam həmrəliyinin güclənməsinə təkan vermişdir. Çünki müsəlman ölkələrinin idmançıları bir müddət bir-biri ilə sıx təmasda olmuşdur. Əminəm ki, burada da siz yeni dostlar tapacaqsınız. Çünki bu oyunlar həm idman yarışıdır, həm də ki, müsəlman ölkələri arasındakı birliyi, həmrəliyi, dostluğu möhkəmləndirən bir amildir. Onu da qeyd etməliyəm ki, ilk dəfə olaraq Azərbaycan idmançıları İslam həmrəlik oyunlarında qalib ölkəni təmsil edəcəklər. Bu, hamımız üçün böyük gurur verici hadisədir. Çünki biz artıq müzəffər xalqın nümayəndələri, qalib ölkənin nümayəndələri kimi bu oyunlarda iştirak edəcək və döyüş meydanlarında əldə edilmiş qələbə idman yarışlarında da özünü əks etdirəcək. Bir sözlə, əziz idmançılar, sizi mən ürəkdən salamlayıram, sizə uğurlar arzulamaq istəyirəm. Əminəm ki, hər zaman olduğu kimi Azərbaycanın idman bayrağı, idman şöhrətimiz yüksəklərdə olacaq və siz vətənə qələbələr, müvəffəqiyyətlərlə, uğurlarla qayıdacaqsınız. Təbrik edirəm.